Hal-hazırda çekeceğim video Azerbaycan Respublikasını sirkeleyecek. Məlumat daxil olub, məlumatı necə var, elə də sizlərə çatdıracağım. Çox, belə deyim, rezonans yarada biləcək bir məlumatdır. Leyla Əliyeva Afrika macerası xəstədir mi? Vəsair və ilaxır. Videonu çox uzatmayacağım. Herkes eşidib, dinləyib, paylaşa bilsin. Nə təhqir edəcəm, nə başqa bir cümlə işlədəcəm. Məlumat necə var, elə də paylaşıram. Dizayner, rəssam, dərinə getsək çox vəzifəsi var. Amma yenə də Leyla Əliyeva Afrikanın gözəlliklərini və prosesləri dünyaya göstərmək üçün bir həftəlik səfər edir Afrikaya. Bu bir həftəlik səfər 3 həftəyə dək artırılır. Axırda Azərbaycandan uçan Mehriban Əliyevaya yaxın insanlar tərəfindən 3 həftədən sonra Leyla Əliyeva Azərbaycana gətizdirilir. Məlum olur ki, Leylanı Afrikada ekskursiya etməsinə, belə deyək, kömək edən 2 Afrikalı vətəndaş ilə bir yerdə qalırmış. Yəni, geri qayıtmırmış. Leyla Əliyeva Azərbaycana qayıtdıqdan sonra Moskvaya, oradan isə İsrailə müalicə üçün göndərilir. Leylanın aldığı müalicənin bu günə dək də xeyri yoxdur. Leyla Əliyeva xəstəlikdən bu günə dək də təəssüflər olsun ki, əziyyət çəkir. Xəstəliyi sağalmaz xəstəlikdir. Afrikada mövcud olan xəstəliklərsə, yəni təxminən bunlardır. Siflis, spid, ebola, nə bilim, bəlkə malyariya və s. və s. və s. Mən bilə bilmərəm. Amma deməli bizdə hansı xəstəlikdən əziyyət çəkdiyi barədə Leyla xanım Əliyeva məlumat yoxdur ki, hansı xəstəlikdən əziyyət çəkir. Videonu qısa etmək, dayandırmaq məcburiyyətindəyim ki, hər kəs bölüşüb paylaşsın ki, ölkə rəhbəri Prezident İlham Əliyevin qızı özünə biznes lady deyən Leyla Əliyeva sən demə əslində hansı işlərlə məşğuldur və nəyə görə xəstələnir, niyə xəstələnir, Afrikaya gedirmi, getmirmi, hansı xəstəlikdir, mən bilə bilmərəm. Məlumat gəldi, bölüşdüm, sadə dildən hər birinizə paylaşdım. Pas TV, sağ olun.